axşamınız xeyir olsun. Saatlar məndən yazırlar ki, güya məni həbs ediblər, məndən bağlı cinayət işi başlanıbdır. Yəni, heç bir şey yoxdur, hər şey yaxşıdır. İşimin gücümün başındayım. Heç bir problem də yoxdur. Allah dövlətimizin də, dövlətimizin başçısının da, cənab prezidentimizin də, millətimizin də, məni çox istəyənlərin də, məni çox istəməyənlərin də canlı sağ eləsin. Bilmirəm nə ilə bağlıdır, niyə belə prinsip aparırlar, başa düşə bilmirəm. Yəqin ki, irəli gedəni yıxmağa çalışanlar çoxdur, amma gələ də ki, mən öz işimdə gücümdəyim, öz işimlə məşğulam, hər şey gözəldir, hamınızı salamlayıram, axşamınız xeyir olsun, hər kəsin günü gələ də uğurlu olsun. Öpürəm hamınızı, sağ olun. Gəl bir dənə vaxtı göstərim ki, yəni mən heç arada yəni həbsdə olunmamışam. Baxın, ayın 27-si, 21-30 danışıram, yəni heç bir şeydə problem yoxdur, hər şey gözəldir, Bakıdayam, öz işimin başındayam. Sağ olun.